tur əzmələr tam saxtadır. Heç birinin nə alçıya, nə zoğala, nə nara aidiyyatı yoxdur. Görün, nədən hazırlanırmış? Bunu bizə təəssüf ki, qida kimi yedirdirlər. Məktəbdə uşaqlar niyə zəhərləndi? Şok ifşa. Planlaşmış şəkildə edirlər ki, daha çox xəstələnsin, xəstəliklər yayılsın. Geyim tərzi və qaydası necə olmalıdır? Xərçəng yaratmağa qədər gedir, kanserogen maddələr olur ki, boyamalarda istifadə olar. Sabah elə çarədə baş sponsor Çörəkçi, xüsusi sponsor Penguin boyaları, sponsorlar APP-yə Qızıl Quyu limanatları.